Paytaxtın küçələrin birində yol çöküb, bu səbəbdən yolun bir hissəsi bağlanıb. Əməkdaşlarımız həmin ərazidə olub, məsələni öyrənməyə çalışıb. Ceyhun Hacıbəyli küçəsində yolun tam ortasında çökük yaranıb. Bu da yolun bir hissəsini iflic vəziyyətə salıb. Yaranan vəziyyətdən ən çox əziyyət çəkənlər də sürücülərdir. Bəzi sürücülər iddia edir ki, küçənin ortasında yaranan bu çökmə bir neçə gün əvvəl yaranıb. Aşağıdan gəlirdim, elə avqon eləyəndə çökəyə düşdüm. Çökəyə düşəndə maşın, yəni təkər ücəyə getdi də. Aşağıdan bir maşın gəlirdi, sönəndə ücəyə çökəyə düşdü. Çökəyə düşəndə də təkər partladı. Elə yerlər çoxdur vabşi şəhərdə. Deməli, işarə qoymurlar. Görsən ki, elə qonşular özləri görsən ki, təkərdən, daşdan, zatdan qoyurlar. Əlbəttə ki, narahatçılıq ola bilər, qaçıqdın, getdin, olursa maşına dəydin. Əraziyə Azərsu Açıq Səhmdar Cəmiyyətinin nümayəndələri cəlb olundu. Baxış keçirdikdən sonra ərazini tərk etdilər. Biz də çökmənin səbəbini öyrənmək üçün Azərsu Açıq Səhmdar Cəmiyyətinin əlaqə saxladıq. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə müraciət etməyimizi dedilər. Dövlət Agentliyinə əlaqə saxlamağa çalışsaq da, zəylərimizə cavab verilmədi. Ülkər Əliyeva, Əziz Əzizov, Şəlalə Şirinova, ATV Xəbər.